Mayın 1-dən etibarən Azərbaycanın qonşu ölkələrlə quru sərhədlərini açacağı ehtimal edilir. Sosial şəbəkələrdə yayılan məlumata görə sözü gedən məsələ ilə bağlı hökumət səviyyəsində müzakirələr bitib və yaxın günlərdə aidiyyatı qurumun rəsmi açıqlaması olacaq. Uzun müddət idi ki, deputatlar da hökumətə bu barədə çağırışlar edir. Bəzi ölkələr Azərbaycanla quru sərhədlərini açsa da analoji addım atılmır. Baxmayaraq ki, ölkənin epidemioloji durumunda sabitlik müşahidə olunur. Bəs görəsən bu barədə Nazirlər Kabinetinin qərarı necə olacaq? Məsələ ilə bağlı Nazirlər Kabineti yanında operativ qərargahla əlaqə saxladıq. Qurumdan yayılan xəbəri təksib etdilər. Xatırladaq ki, martın 6-sından Nazirlər Kabineti yanında operativ qərargahın müvafiq qərarı ilə karantin rejimi yumşaldıldı. Qadağalardan isə maska, COVID-19 pasportu və quru sərhədlərin açılması məsələləri qüvvədə qalıb. Qeyd edək ki, quru sərhədlər vətəndaşlarımızın üzünə 2020-ci ilin martından etibarən bağlıdır və səfərlər 2 ildir ki, hava nəqliyyatı ilə reallaşır.